Şəmkirin yol polisi əməkdaşları rayon ərazisində avtoxuliqanlıq edərək ictimai asayişi pozan və bununla da digər hərəkət iştirakçıları üçün təhlükə yaradan iki nəfəri saxlayıb. Avtoxuliqanlıq edənlərin sürücülük hüququnun olmadığı da üzə çıxıb. Şəmkir sakini 22 yaşlı Elnur Teymurlu rayon ərazisində intizamsızlıq edərək idarə etdiyi Vaz 2106 markalı avtomobillə yol hərəkəti qaydalarını kobud şəkildə pozmaqla avtoxuliqanlıq edib. Həmin şəxsin bu hərəkətləri video görüntüyə alınıb. Şəmkir rayon dövlət yol polisi bölməsinin əməkdaşları tərəfindən aparılan araşdırma zamanı sükan arxasında olan Elnur Teymurlunun sürücülük hüququnun olmadığı da məlum olub. Onunla bölmədə aparılan söhbətlərdən sonra avtoxuliqanlıq edən şəxs əməlinə görə peşman olduğuna etiraf edib. Bu görüntülər isə Şəmkirin Şiştəpə kəndində qeydə alınıb. 19 yaşlı Əli Əliyev sürdüyü Vaz 2107 ilə yaşadıqları kəndin ərazisində avtoxuliqanlıq etməsi video görüntüyə alınıb. Həmin şəxsin də sükan arxasına sürücülük hüququ olmadan əyləşdiyi müəyyən edilib. Hər iki şəxs barəsində inzibati qaydada protokollar tərtib olunaraq baxılması üçün məhkəməyə göndərilib və əməllərinə hüquqi qiymət verilib. Morla girdim, bir tanış var idi, maşını saldım onların qapısına. Sonra da maşını çıxartdım gecə. Saat 2-3 olardı, getdim kəndi evə. Sonra səhərsi gəldilər, axşam maşını apardılar. Mən elədiyim hər iki görədə çox peşmanım. Heç nə, polislər qabağıma çıxdı, saxla əmri verdilər. Saxlamadım, qaçdım. Və sürücü fəsqəm yox idi. Bu qədər.